Kürdəmirdə 3 ailənin yaşadığı fərdi yaşayış evi yanaraq külə dönüb. Yangın zamanı ev sahibinə ümumən 60 min manata yaxın maddi ziyan deyib. Hadisə rayonun Atakişli kəndində qeydə alınıb. Kənd sakini Abışov Maşalva Ağakişi oğluna məxsus 2 mərtəbəli 6 otaqlı, ümumi sahəsi 280 kvadrat metr olan evin 140 kvadrat metr hissəsi əşyaları ilə birgə yanaraq külə dönüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Kürdəmir rayon Dövlət Yanğından Mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğının qarşısı alınıb. Hazırda faktla bağlı araşdırma devam etməkdədir. Aqil Əsədov, Yılgiz Abdurrahmanlı, Dünya TV.